Və bu da onu göstərir ki, müasir cəhmi, müasir cərcisi firqələri bu məsələdə iblisin özündən də sapıqdılar. Bismillahirrahmanirrahim. Allah subhanahu və teala iblislə bağlı, şeytanla bağlı buyurur ki, kəməsəli şeytan, misal olaraq şeytan. Allah subhanahu və teala bizə şeytanı misal çəkir. İz qalə lil insani ukfur. O insana deyər, kafir ol. Və yaxud da küfr et. Şeytan insana deyər ki, kafir ol. Fələmmə kəfərə qalə inni bəri'un minkə və inni əxafullaha rabbəl aləmin. İnsan küfr etdikdə şeytan deyər ki, mən səndən bəriyəm və mən aləmlərin Rəbbi olan Allahdan qorxuram. Allah subhanahu və teala bunu bizə zikr edir. Yəni şeytan insana şirki, küfrü təlqin edər. Lakin insan doğrudan da Allaha küfr etdikdə, Allaha şərik qoşduqda şeytanın həmən insana verdiyi hökm nədir? İnni bəri'un minkə, mən səndən bəriyəm. Bəraətini dərhal bildirər. Və şeytan bu bəraətini bildirməkdə isabətlidir, düz edir. Və bu da onu göstərir ki, müasir cəhmi, müasir cərcisi firqələri bu məsələdə iblisin özündən də sapıqdılar. İblis belə insana şirk, küfr etdikdə öz bəraətini bildirir. Həm bu dünyada bildirir, həm də axirətdə bildirəcək. Allah subhanahu və teala başqa bir ayətdə iblisin qiyamətdə cəhənnəm əhli cəhənnəmə varid olduqdan sonra insanlara, yəni küfr əhlinə cəhənnəmdə verəcək xütbəsindən bir hissəni ayətdə bizə zikr edir. Allah subhanahu və teala buyurur ki: وَقَالَ الشَّيْطَانُ لَمَّا قُضِيَ الْأَمْرُ إِنَّ اللَّهَ وَعَدَكُمْ وَعْدَ الْحَقِّ وَوَعَدتُّكُمْ فَأَخْلَفْتُكُمْ وَمَا كَانَ لِي عَلَيْكُمْ مِنْ سُلْطَانٍ إِلَّا أَنْ دَعَوْتُكُمْ فَاسْتَجَبْتُمْ لِي فَلَا تَلُومُونِي وَلُومُوا أَنفُسَكُمْ مَا أَنَا بِمُصْرِخِكُمْ وَمَا أَنْتُمْ بِمُصْرِخِيَّ إِنِّي كَفَرْتُ بِمَا أَشْرَكْتُمُونِي مِنْ قَبْلُ İnnə zaliminə ləhum əzabun əlim. Allah subhanahu və teala deyir ki, o zaman ki hökm verildi, yəni cənnət əhli cənnətə, cəhənnəm əhli cəhənnəmə. O zaman ki hökm verildi, şeytan deyəcək, yəni iblis. Allah sizə doğru vəd vermişdir. Lakin mən sizi aldatmışdım. Və mənim sizin üzərinizdə heç bir hakimiyyətim yox idi. Yalnız mən sizi dəvət edirdim. Siz də mənim dəvətimə icabət edirdiniz. Diqqətli olun. İblis cəhənnəm əhlinə xitab edəcək ki, Allah sizə düz vəd vermişdi, lakin mən sizi aldatmışdım. Mənim sizin üzərinizdə heç bir hakimiyyətim yox idi. Sadəcə sizi dəvət edirdim, siz də icabət edirdiniz. Mən sizi xilaf edə bilmərəm bugün, siz də məni xilaf edə bilməzsiniz. Və məsələyə aid olan hissəsi. İnni kəfərtu bimə əşrəktumuni min qabli. Mən əvvəlcədən də sizin Allaha şərik qoşmağınızı, məni Allaha şərik qoşmağınıza küfr etmişdim. Yəni dünyadaykən. Zalimlar üçün, yəni müşriklər üçün ağrınızı əzab vardır. Şeytan həm bu dünyada, həm də axirətdə şirk edən insana, küfr edən insana həm təkfir hökmünü, həm də bəraətini bildirir. Allah subhanahu və teala da bunu Quran-ı Kərimdə bizə bildirir. Şirk edən kədə, küfr edən kədə bu hökmü verən iblis insanların indi dilində çox gəzən məsələnin çoxsunun heç mahiyyətindən anlayışı olmayan kəslərin birinci, ikinci, üçüncü, beşinci deyə saydıqları riyazi rəqəmlərdə ikinci yerdədir. Və cəhaləti də üzr görmür iblis.